Metropoliten ərazisində formalaşan yeraltı qrund sularından səmərəli istifadəyə hesablanmış mühüm layihənin icrasına start verilib. Əməkdaşımız Ülviyə Kamran hazırda həmin ərazidədir. Salam Ülviyə, buyurun. Layihə çərçivəsində ilk olaraq hansı işlər görüləcək? Eşidirik sizi. Tamaşaçılarımızı da salamlayıram. Hazırda biz Nizam metro stansiyası yaxınlığındayıq. Burada Ekoloji ve Təbii Sərvətlər Nazirliyi, Bakı Metropoliteni, Qapalı Səhmdar Cəmiyyəti ile birlikte, daha doğrusu onlar tarafından metropoliten ərazisinde toplanmış qrund sularının səmərəli istifadəyə hesablanmış layihənin icrasına başlanılıb. Həmin layihə çərçivəsində qrund suları texniki məqsədlər və yaşıllıqların suvarılması üçün istifadə olunacaq. İşlərin icrasına ilk olaraq metropoliten ərazisində daha gür suların toplandığı ərazi Nizami Elmlər Akademiyası mənzilində başlanılıb. Bizə daha ətraflı məlumatı isə Ekoloji və Təbii Sərvətlər Nazirliyinin mavini Vüqar Kərimov verəcək. Buyurun Vüqar müəllim. Qeyd olunduğu kimi bu layihənin əsas məqsədi texniki su ilə suvarma ərazilərinin təmin olunmasıdır. Bu da burada da əsas məqsəd şirin suya olan basqıların təzyiqdən azaldılmasıdır. Bilirsiniz ki, Bakıya şirin su uzaq məsafələrdən 200 km məsafədən nəql olunur və bu şirin su ehtiyatlarımızın da tükənməsi bizi artıq bu barədə düşünməyə vadar elədi və ölkə başçısının keçirdiyi son bir neçə müşavirədə 6 aylığın yekunlarına həsr olunmuş müşavirə, ondan sonra su məsələlərinə hazır olunmuş müşavirədə bu məsələ xüsusi vurğulandı, xüsusi müzakirə olundu və ölkə başçısının 27 iyul tarixli sərəncamı ilə bu sahədə tədbirlərin həyata keçirilməsini əsas götürən tədbirlər planı təsdiqləndi və bu tədbirlər planının məhz 1-8. Bəndində Bakı Metropolitenin, Ekoloji Təbii Sərvətlər Nazirliyinə və Bakı İcra Hakimiyyətinə tapşırıq verildi ki, bu yeraltı suların, qrund sularının suvarma və digər texniki məqsədlərin istifadə olunması imkanlar araşdırılsın və bununla bağlı adətsizə tədbirlər görünsün. Artıq birinci layihəmizdir bu bizim və bu layihə çərçivəsində Nizam metrosu şaxtada formalaşan qrund sularının çıxarılaraq suvarma məqsədi ilə burada bir qurğu quraşdırıldı, stayak deyirlər buna və bu qurğudan maşınlar vasitəsilə götürülüb ərazilərə, suvarma ərazilərə verilməsidir. Gələcəkdə ətrafdakı yaşıllıqların, parkların da məhz buradan göstərilən su vasitəsilə suvarılması nəzərdə tutulur. Burada bilirsiniz, mərkəzi parkdır, aşağıda qış parkıdır və bu cür layihələr davam etdiriləcək və növbəti bu cür layihə Elmlər Akademiyası metrosunun çıxışına yaxın ərazidə nəzərdə tutulur ki, orada çoxlu parkların sıxlaşdığı yeri Cavid Parkı ola bilsin, gələcəkdə imkanlar hesablanacaq, baxılacaq artıq bu Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən. Fəxri xiyabanda, Şəhidlər xiyabanında olan yaşıllıqların məhz bu su ilə sıvarılması, bu həm ekoloji layihə olaraq bu qrund sularının təkrar istifadəsi ilə cəlb olunması, digər tərəfdən də qeyd elədiyim kimi şirin suya olan tələbatın azaldılması istiqamətindir. Bilirsiniz, bu su qeyd elədiyim ki, uzun məsafələrdən nəql olunur, böyük xərclər, məsraf xərclənir, onun təmizlənməsinə, içməli halası alınmasına qədər və biz bu suyu götürürük, hansısa texniki məqsədlərlə suvarmaya cəlb edirik. Amma qeyd elədiyim olunan bugün açılışında iştirak edildiğimiz bu layihə, bu və bu cür layihədə imkan verəcək ki, gələcəkdə texniki məqsədlərlə istifadə olunan suları məhz bu mənbələrin hesabına təmin etmək və şirin suyu da məqsədli insanların içməsi üçün cəlb olunmaz. Çox sağ olun Vüqar müəllim. Aydan hələlik bizim çatdıracaqlarımız bu qədər. Çox sağ olun Ülviyə, sizə və müsahibinizə ətraflı məlumat üçün təşəkkür edirəm.